Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Abşeron rayonunda fəaliyyət göstərən daş karxanalarında keçirilən monitorinqlərin nəticələrinə əsasən karxana sahibləri və istismarçılarla görüşüb. Əksər karxana istismarçılarının torpaq ayırmaya dair sərəncamlarının olmadığı, ekoloji və geoloji sənədlərin vaxtının bitdiyi, bəzi karxana istismarçılarının isə ümumiyyətlə heç bir sənədinin olmadığını onların diqqətinə çatdırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Novruz Quliyev bildirib ki, bütün bu nöqsanların aradan qaldırılması üçün karxana istismarçılarına 45 gün vaxt verilib. Müvafiq icra orqanlarından sərəncam alan hər bir fiziki və hüquqi şəxsə Nazirlik tərəfindən ekoloji sənədlər veriləcək və artıq bəzi şirkətlər sənədlərin alınması üçün ekspertiza idarəsinə müraciət ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev isə meşələrin qanunsuz olaraq otlaq sahələrinə çevrilməsinə münasibət bildirib. Tez-tez suallar olur. Bəzi vətəndaşlar mal heyvanını harda otarsın? Və bir neçə rəqəm mən nəzərinizə çatdırmaq istəyirdim. Azərbaycanda torpaq islahatı gedəndə 23,5% ərazi bələdiyyələrə ayrıldı. Və 19,6% də xüsusi mülkiyyətə verildi. Və baxın, bu rəqəmlərlə müqayisədə meşələr həddindən artıq azlıq faiz təşkil edir. Ona görə bizim vətəndaşlardan çağırışımız odur ki, onlar dövlətin onlar üçün ayırdığı torpaqlarda bu öz ehtiyaclarını ödəsinlər. Meşənin qapısı yoxdur, qıfılı yoxdur deyə meşəyə mal heyvan buraxmaq qəti qadağandır.